Qarabağın incisi Şuşa növbəti dəfə beynəlxalq bir turnirin ev sahibidir. Bu dəfə dünyanın ən güclü basketbol komandalarının üzvləri 3-3 basketbol üzrə dünya qadın seriyasının Şuşa mərhələsində bir araya gəliblər. Dünya Qadın Seriyasının Şuşa mərhələsinin ilk oyunu A qrupu çərçivəsində reallaşdı. Burada Almanya və Türkiyə komandaları üz-üzə gəldilər. Qarşılaşma Almanyalıların qələbəsi ilə yekunlaşdı. 17-9. Görüşü Gənclər və İdman Naziri Fərid Qayıbov, həmçinin Qarabağ klubunun baş məşqçisi Qurban Qurbanov da izlədi. Çox sevinirik ki, növbəti yarış Şuşadadır və növbəti idman növü üzrə. Bilirsiniz ki, həm vəsifət idman növü üzrə artıq olmuşdur, şahmat keçən olmuşdur və yenidən şahmat gələcək. Amma bu indi yeni idman növü, basketbol idman növü də artıq Şuşada tədbirlər keçirdə bilirik, yarışlar keçirdə bilirik. Mən ümumiyyətcə basketbola marağım həmişə olub mənim və sadəcə çoxdan belə deyək, canlı izləmirdim, amma belə müəllim Əmrullayev, Cənab Nazir dəvət eləmişdi. Böyük bir əmniyyətlə qəbul elədim və çox da mənim üçün maraqlı oldu və çox da xoş oldu. Və həm gəldim, bu gözəl diyarı gördüm, həm də ki, belə bir yarışda iştirak elədim. Və belə çox xoş oldu və çox da maraqlıdır. Bu ölkəmiz adına, həm də Şuşa şəhəri adına çox gözəl bir hadisədir. Və biz inanırıq ki, necə ki, Astarada bu turnir keçirildi və effekti hamı gördü. Təşkilatçılıq səviyyəsində, komandaların iştirakı barəsində, yəni hər şey yüksək səviyyədə təşkil olundu. Həmin yarışın qalibi Çin komandası olmuşdu. Favoriti idi həmin mərhələnin. Bu mərhələdə isə elə favoritlərdən biri məhz bizim xoşbəxtlərdir ki, bizim klubumuz Neftçi klubudur. Millimiz düzgün bir qədər millimizdə zədə səbəbindən bir sıra oyuncuların iştirak etməməsi millimizdə bir sıra zəifliklərə gətirib çıxardı. Lakin Neftçi komandası həqiqətən də bu yarışa çox yaxşı hazırlaşıb və biz inanırıq ki, Neftçi komandası bu Şuşa mərhələsinin qalibi olmağa çox yaxındır. A qrupunda yer alan Neftçi klubu əvvəlcə Rumıniya kollektivi ilə üz-üzə gəldi. Qarşılaşma təmsilçimizin 20-11 hesablı qələbəsi ilə yekunlaşdı. Ağqaralar bunun ardınca Türkiyə seçməsi ilə görüşdən qalib ayrıldılar. 21-7. B qrupunda yer alan Azərbaycan millisi ilk oyununda Macaristan komandası ilə bacarmadı. 6-21. Basketbolçularımız daha sonra Yaponiyanın G-Flu klubuna eyni hesabla uduzdular. İlk günün digər nəticələrinə gəlincə, B qrupu çərçivəsində Niderland seçməsi Yaponiyanın G-Flu klubunu üstələdi. 15-9. Narıncılar Macaristanlı həmkarlarına da şans tanımadılar. 20-14. Almanya millisi isə ikinci görüşündə Rumıniya kollektivindən güclü oldu. 21-15.